1514-cü il Səfəvilər üçün bir yandan ağır il olsa da, digər tərəfdən xanədan içində irəlidə böyük bir hökmdar, İran və Azərbaycan tarixində böyük rol oynayacaq birisi dünyaya göz açmışdı. 1514-cü ilin 22 fevralında İsfahanda doğulan bu şəxs atası Şah İsmayıl, anası Taclı xanım olan Təhmasib idi. Təhmasib igid atlara sahib olan mənasına gələn köhnə Taxmaspa adından törəyən yeni bir farsça addır. Bu ad daha əvvəllər başqaları tərəfindən işlənilsə də, bilinən ən qədim mənbəsi Şahnamədir. Şahnamədə Təhmasib əfsanəvi Fars Piştadiyan xanədanının sondan bir əvvəlki şahı olan Zavın atasıdır. 1516-cı ildə 2 yaşında olarkən atası Şah İsmayıl tərəfindən Xorasan valisi olaraq təyin edildi. Şahın ən böyük oğlunu Xorasan kimi mühüm və böyük bir yerə vali təyin etdirməsi Türk-Monqol ənənələrinin davam etdirilməsi demək idi. Burada 5 il qalan Təhmasib 1521-ci ildə geri çağırıldı və yerinə qardaşı Sam Mirzə göndərildi. Bundan sonra Təhmasib atasının ölümünə qədər onun yanından ayrılmayacaqdı. 1524-cü ildə Şah İsmayıl vəfat etdikdə 10 yaşındakı Təhmasib lələsi Div Sultan Rumlunun qəyyumluğu ilə taxta çıxdı. Səltənətinin ilk illəri güclü türkmən qəbilə rəislərinin bir-birləri arasındakı müharibələrlə keçdi. O sırada İran, şərqdə Özbəklər, qərbdə isə Osmanlılar tərəfindən təzyiq altına alınmışdı. Digər türkmən qəbilələri, xüsusilə Ustazlu və Təkəllər üçün Rumlu qəbiləsinin liderliyi qəbul edilməz idi. Ustazluların lideri Təbriz valisi Köpək Sultan və Təkəli qəbiləsinin lideri Çuxa Sultan Rumluların ən böyük rəqibləri idi. Təkəllər İsfahan və Həmədanda güclü idi. Ustazlular isə Xorasan və Səfəvi paytaxtı Təbrizi əlində tuturdu. Div Sultan Rumlu əvvəlcə Əmir Əl-Üməra vəzifəsini onlarla bölüşməyə çalışdı. Lakin tezliklə bu da kömək etmədi. Tərəflərdən heç kim güc paylaşımından razı deyildi. (1526-cı ildə bu qəbilələr arasında iç müharibə çıxdı. Digər yandan bunu fürsət bilən Özbəklər Herata hücum etdilər. Div Sultan Şamlı, Zülqədirli və Varsaq qəbilələrinin köməyi ilə Ustazların üzərinə yeridi. Dəstək verənlərin içərisində Təkəli Çuxa Sultan da var idi. Şah Təhmasibin şəxsən iştirak etdiyi bu döyüşdə Ustazlu Köpək Sultan öldürüldü. Bu iç müharibə sırasında Özbəklər Tus və Əstərabadı qısa müddətdə olsa ələ keçirmişdilər və bundan birbaşa olaraq Div Sultan məsul tutuldu və Təhmasib şəxsən özü onu edam etdi. Üçlü hökmdarlığın qalan tək üzvü Çuxa Sultan gənc şahın əmri ilə 1530-a qədər Əmir Əl-Üməra vəzifəsini yerinə yetirdi. 1530-cu ilin əvvəllərində Şamlılardan Hüseyin xan və adamları Çuxa Sultanı öldürdülər. Bu Təkəli qəbiləsini üsyana təhrik etdi və bir neçə gün sonra şahın Həmədandakı ətrafına hücum etdilər. Təhmasib bütün Təkəlilərin qətl etdirilməsi əmrini verdi. Bir çoxu öldürüldü və bir çoxu da özləri kimi Təkəli olan Bağdad valisi Məhəmməd xana sığınmağa çalışdı. Buna baxmayaraq Məhəmməd xan şaha sadiq qalaraq Təkəlilərin liderlərindən bir çoxunu edam etdirdi. Sağ qalanlar Osmanlıya sığındılar. Çuxa Sultanın yaxın adamı Üləma xan da Təbrizi talan edib daha sonra Osmanlıya sığındı. Bundan sonra Hüseyin xan Şamlı Qızılbaş liderlərinin rızayəti ilə Əmir Əl-Üməra vəzifəsini öhdəsinə götürdü. Bunlar davam edərkən Übeydullah xan liderliyində Özbəklər yenidən Tus və Əstərabadı ələ keçirdilər. Heratı mühasirəyə aldılar. 14 yaşındakı Şah Təhmasib Heratı xilas etmək üçün 1528-də ordusuna birbaşa liderlik edərək Özbəklər üzərinə yeridi və Herat yaxınlığında Cəm adlanan yerdə Übeydullah xanı məğlub etdi. Lakin Şah Təhmasib Özbəklərlə məşğul olarkən Luristan valisi Zülfüqar xan üsyan etmiş və Bağdadı ələ keçirmişdi. Şah Təhmasib buranı qardaşı Bəhram Mirzəyə buraxaraq üsyanı bastırmaq üçün geri dönməli oldu. Bu səbəbdən bu qələbə nə Özbək təhlükəsini, nə də dövlətin iç xaosunu azaltdı. Həmin il Übeydullah xan Səfəvilər üzərinə yenidən ordu göndərsə də müvəffəq ola bilmədi. Ertəsi il böyük bir ordu ilə Xorasana girib buranı ələ keçirsə də
Şah Təhmasibin gəldiyini eşidib Mərvə çəkilməli oldu. Herat yenidən Səfəvilərə bağlandı. Şah Təhmasib Məvarün Nəhri qardaşı Sam Mirzənin idarəsinə buraxıb yenidən qərbə doğru yönəlməli oldu. Bu sırada şah artıq 17 yaşına gəlmiş, buna görə də artıq naibə ehtiyac duymurdu. Lakin Əmir Əl-Üməra Hüseyn xan Şamlı özünü Təhmasibin yeni doğulan oğlu Məhəmmədin naibi olaraq təyin etdi. Hüseyn xan davamlı olaraq şahın gücünü baltaladı və bir neçə dəfə onu əsəbləşdirdi. Gücünə olan güvəni və Hüseyn xanın Təhmasibi devirib yerinə Sam Mirzəni taxta çıxarmağa çalışması şailəri ilə birləşincə, Təhmasib güclü Şamlı əmirindən qurtulmağı qərarı aldı. Beləliklə 1533-də Hüseyn xan devrildi və edam edildi. Bundan sonra Şah Təhmasib ölkədə qızılbaşların təsirini azaltmağa başladı və bürokratiyaya güc verərək naibliyə son verdi. Bu reformlarla Səfəvilərdə Qəbilələr Konfederasiyasından sistemli dövlətə keçidi başlatdı. Osmanlı padşahı Sultan Süleyman dövlətinin şərq sərhədlərində güclü bir Səfəvi dövlətinin olmasını bir təhlükə olaraq görürdü. Ancaq Şah Təhmasibin səltənətinin ilk 10 ilində Habsburqlarla və uğursuz Viyana mühasirəsi cəhdləri ilə məşğul idi. Osmanlılar 1532-də Macaristanda döyüşərkən Süleyman 50 min nəfərlik bir ordunu Fil Paşa idarəsində daha öncə xəyanət edərək Osmanlıya sığınmış köhnə Səfəvi valisi Üləma bəy Təkəli ilə birlikdə İrana göndərdi. Şah Təhmasib onları Gilanda qovdu. Lakin özbəklərin yenidən hücuma keçmələri xəbəri şahı bu dəfə də düşmənlərinə qarşı qəti qələbə qazanmaqdan məhrum etdi. 1533-də Habsburqlarla sülh bağlayaraq qərb sərhədlərini bir müddətlik təminat altına alan Osmanlı Sultanı 1-ci Süleyman Təkəli Üləma xanın da təhrikləri ilə İran səfərini başlatdı. Böyük səlahiyyətlər verdiyi vəziri Parqalı İbrahim Paşanı 40 minlik ordu ilə öndən yolladı. O 1534-də Təbrizi ələ keçirdi. Osmanlı işğalı ucbatından Özbək səfərini təxirə salıb, dərhal sürətlə geri dönən Şah Təhmasib əskərlərinin də yorğun olması səbəbilə ordusu 7000 nəfərə qədər düşmüşdü. Belə olan halda açıq döyüşə girmək intihar olacağı üçün Şah Təhmasib yandırılmış torpaq siyasəti və Osmanlı ordusuna ani basqınlar edərək müqavimət göstərməyə çalışdı. Osmanlı ordusu buradan İranın istərinə gedə bilməyəcəyini başa düşdüyü üçün çətin relyef şərtləri altında Bağdada doğru irəliləməyə başladı. Bu sırada Sultan Süleyman 90 min nəfərlik ordusu ilə İraqda idi. İbrahim Paşanın əmrindəki ordunun da bura gəlməsi ilə birlikdə ümumi ordunun mövcudu 100 min nəfəri keçdi. Şah Təhmasib Bağdad valisi Məhəmməd Təkəliyə geri çəkilməsini əmr etdi. Vali Məhəmməd bütün ərzaqı məhv edib şəhəri boşaltdıqdan sonra İrana çəkildi. Beləliklə Bağdad Osmanlıların əlinə keçdi. Osmanlı ordusu Bağdadda məşğul ikən Şah Təhmasib Təbrizdəki Osmanlı qüvvələrini qovub buranı ələ keçirdi. Daha sonra Van'a doğru irəliləyib buranı mühasirəyə alsa da nəhəng Osmanlı ordusunun İraq üzərindən yenidən İrana daxil olmaları ilə birlikdə yenidən İranın içlərinə çəkilməli oldu. 3 iyul 1535-də Təbrizə gələn Sultan Süleyman burada çox qala bilmədi. Avqust ayında Təbrizi boşaldaraq Bitlisə çəkildi. Osmanlı ordularının Təbrizi boşaldıb geri çəkilməsi ilə birlikdə Şah Təhmasib sürətlə hərəkət edərək şəhərə girdi. Daha sonra Vandakı Osmanlı qüvvələrini də məğlub edib Van qalasını ələ keçirdi. Osmanlılar Vana əks hücum etsələr də qala Səfəvilərin əlində qaldı. Sultan Süleyman qəti nəticə əldə edə bilməyəcəyini başa düşərək səfəri dayandırıb İstanbula çəkilməyə məcbur oldu. Səfər bitdikdən sonra Osmanlı ordusu demək olar ki, bütün qazanımlarını itirdi. Lakin qısa müddət davam edən bu ilk Osmanlı işğalı Təhmasibin səltənətində böyük böhrana səbəb oldu. Bilinməyən bir tarixdə Şamlı qəbiləsindən bir agent şahı zəhərləməyə çalışdı. Bu da alınmayınca şahı devirmək üçün üsyana qalxdılar. Üsyançılar Təhmasibi taxtdan endirmək üçün yeni namizəd olaraq Sam Mirzəni seçdilər.
Daha sonra Sultan Süleyman ilə əlaqəyə keçib, Osmanlı yönümlü siyasət aparacağına söz verən Sam Mirzə üçün dəstək istədilər. Sultan Süleymanın Sam Mirzəni İran hökmdarı olaraq tanıması Şah Təhmasibin sarayında panikaya səbəb oldu. Bu iç qarışıqlıqlar içərisində Buxara əmiri Übeydullah xan yenidən İran hislərinə hücumlara başlayıb, Heratı ələ keçirib Məşədi mühasirəyə aldı. Osmanlıların İraq səfəri sona çatdığı üçün Şah Təhmasib Xorasana yeridiyində özbəşlər Buxaraya çəkildilər. Şah Herata çatdığında üsyan edən qardaşı Sam Mirzə təslim olub şahdan mərhəmət dilədi. Şah qardaşını əfv edib Qəzvinə sürgünə göndərsə də, bütün məsləhətçilərini və lələsini edam etdirdi. که نواگر این چمنم همه جان و تنم وطنم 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 وطنم